Haber verdiğimiz kimi İsrail ərazisi Qəzza zolağından raket ateşine tutulub. Qəzza zolağına nəzarət edən Həmas hərəkatı İsrailə karşı geniş miqyaslı hərbi əməliyyata başladığını və İsrailə 5000 raket atıldığını bildirib. Tel-Əvivə konsertə gedən Avroviziya təmsilçilərimizdən olan Samirə Əfəndi ailəsiylə birlikdə orada qalıb. Axşamazın məlumatına görə Samirə canlı yayım açaraq oradakı durumdan danışıb. İfaçı bildirib ki, konsertində olan bir nəfəri əsir götürüblər. Ürəklərində mərhəmət yoxdur. Qız Almandı, İsraildə yaşayır. Konsertə də gəlmişdi, əsir düşüb. Burada qəribə hadisələr olur. Küçədə ciddi yoxlanış var. Hava limanında elə hadisələr baş verir ki, neçə dəfə uçuş təxirə salındı. Biletlərin qiyməti bahalaşdı. Nəsə baş versə, video çəkib paylaşacağım. Qeyd edək ki, Samirə bugün Bakıya qayıdacaqlarını deyib.